Siyasi partiyalar üzvlük haqqı ilə bağlı problem yaşayır. Belə ki, mövcud qanunvericiliyə görə üzvlük haqqı partiya hesabına yalnız bank vasitəsi ilə köçürülə bilər. Bu da partiya üzvü üçün əlavə qayğıya çevrilir. Hər ay fiziki olaraq istənilən siyasi partiyanın üzvü getməlidir banka. 1 manat, 2 manat üzvlük haqqı ödəmək üçün müəyyən sənədləri doldurmalıdır, şəxsiyyət vəsiqəsini təqdim eləməlidir. Bundan sonra üzvlük haqqı bank hesabına köçürülməlidir. Siyasi partiyalara iyanəni də oxşar formada yalnız bank vasitəsi ilə etmək olar. Müsavat partiyası isə bu qayda ilə razılaşmır və dəyişdirilməsini tələb edir. Ola bilər ki, hər hansı rayon təşkilatı ümumiyyətlə yığdığı üzvlük haqqını banka köçürsün. Bu, qəbul oluna bilən variant ola bilər ki, üzvlərdən yığılan vəsaiti rayon təşkilatında bu məsələnin məşğul olan maliyyə katibi bank hesabına köçürsün. Partiyaların nümayəndələri üzvlük haqqı və iyanə edilməsini sadələşdirmək üçün yeni mexanizmin vacib olduğunu bildirir. Bununla bağlı mobil tətbiqin hazırlanması, ödənişlərin onlayn qaydada aparılması təklif olunur. Ağ Partiyanın sədri Tural Abbaslı deyir ki, ölkəmizdəki partiyaların öz fəaliyyətlərini üzvlük haqqı hesabına davam etdirməsi mümkün deyil. Çünki partiyaların əksəriyyəti bunun üçün kifayət qədər üzvlük haqqı yığa bilmir. O hesab edir ki, sözü gedən səbəbdən partiyalara dövlət tərəfindən maliyyə vəsait ayrılmalıdır. Əgər biz istəyirsə ki, siyasətimiz kənar qüvvələrin təsir altına düşməsin, siyasi partiyalarımız maliyyə ucbatından və ya digər məsələlərə görə başqa qüvvələrə xidmət eləməsin, o zaman partiyalarımıza özümüz, dövlətimiz sahib çıxmalıdır və maliyyə asıllığını özündən başqa heç kəsə bıraxmamalıdır. Qeyd edək ki, siyasi partiyalar haqqında qanunda bildirilir ki, siyasi partiyanın Azərbaycanın hüdudlarından kənarda istənilən növ hesab açması qadağandır. Siyasi partiya pul vəsaitini yalnız milli valyutada və nağdsız qaydada bank hesabına köçürmə yolu ilə qəbul edir. Orxan Aslan, Ramiq Abbasov, APA TV.